فبعزتك لأغوينهم أجمعين إلا عبادك منهم المخلصين. بسم الله والصلاة والسلام على رسول الله. الحمد لله رب العالمين. Demək, qardaşlar, bugünkü danışacağımız mövzu, qısa toxunacaq bu mövzuya, ancaq ki, bununla danışmağa çox ehtiyac var, xüsusən də bu günlərdə. O da müsəlmanların yenə də bir acizliyinə, zəifləməsinə, başqalarının iyrənc adətlərin təqlid eləməsinə gətirib çıxardan amillərdən biridir. O da adam dilinə də gətirməyə də utanır bu sözü, bu adı ki, subhanallah, necə də artıq, yəni adamın digər qulaqları eşitməyə inanmır ki, təəccüblənir ki, xüsusən də dindar bir insanın ki, yəni müsəlmanlar artıq bunu alışıblar, mənimsəyiblər. O da nədir? Sevgililər günü bayramı. Sevgililər günü bayramı. Demək, qardaşlar, biz baxırıq, nə isə varsa götürürük, xoşumuza gəlirsə götürürük, tətbiq edirik həyatımızda, ancaq onun mənasına heç varmırıq ki, onun mənası nədir. Ümumiyyətlə, bu bayram keçirtmək olar olmaz. Ən birinci sual, bu bayramı keçirtmək olar olmaz. Və cavab qətiyyətlə düşünmədən, daşınmadan budur ki, olmaz. Çünki müsəlmanın sadəcə iki bayramı var, mərufdur. Qurbanlıq bayramı, bir də Ramazan bayramı. Nəinki bu bayramı keçirtmək olmaz. Bu bayramla əlaqəli hər hansı bir alış-verişi etmək olmaz. Bu bayramla əlaqəli hər hansı bir süfrə açmaq olmaz. Nə isə yazılar paylaşmaq olmaz. Hər hansı bir hədiyyələri gətirib dükanında satmaq olmaz. Həmçinin o bayramı sən etməsən də edənlərlə şərik olmaq olmaz. Hər hansı bir vasitə olursa olsun. Şərik olmaq olmaz. Çünki niyə görə, qardaşlar? Soruşan soruşa bilər. Çünki insanlar avamdır, bilmirlər. Ona görə soruşacaqlar ki, niyə görə? Və bizim də borcumuzdur, əgər bir şeyə təşviq ediriksə, səbəbin açıqlamalıyıq. Bir şeydən çəkindiriksə, yenə onun səbəbini açıqlamalıyıq. Çünki qoy aydın olsun. Çünki bu da müsəlmanı başqalarından fərqləndirən bir şeydir. Ən birincisi, qardaşlar, İslam dini tohid dinidir. İslam dini tək Allahlığa çağıran dindir. Və yeganə dindir ki, istər səmavi dinlər olsun, hansı ki təhrif olublar, sözsüz ki, o səmavi dinin əslindən getmir söhbət. Onlar hamısı tohid dini olub. Yəni, bugünkü günümüzə gəlib çıxan istər səmavi dinlər olsun, istərsə də ağıldan uydurulmuş, sonradan gətirilmiş dinlər olsun. Heç birində tohid söhbəti yoxdur. Tohid də yəni, Allaha tək olaraq ibadət etmək, ibadətin bütün növlərin ona xas etmək. Yaxşı, biz özümüzü İslama nisbət ediriksə, tək Allahlı sayırıqsa, Allahdan başqa ibadətə haqq məbud yoxdur deyiriksə, o zaman niyə görə Allahdan qeyrisinə ibadət edənlərin bayramın biz müsəlman olaraq onu keçirtməliyik? Birincisi, o bayramın rəmzlərindən biridir ki, o bayramı keçirdənlər və yaxud o ölkələrdə yayılıb, o şəhərlərdə yayılıbsa bilirlər ki, əsas rəmzlərindən biri odur ki, qanadlı uşaq şəkli. Qanadlı uşaq şəkli. Bu əslində, Qədim Yunanlarda məhəbbət Allahı deyə adlandırılan bir ilahdır. Onların ilahıdır, belə sayırlar, məhəbbət ilahı. Biz gətirib onu bayram keçirdirik. Onu paylaşırıq kartlarda və s. bu kimi şeylərdə müsəlmanlar bir-birinə təbrik kimi, hədiyələr kimi verirlər, təqdim eləyirlər. Yunanlar təxminən miladi tarixin 3-cü əsrinin axırına yaxın bu bayramı ixtira eləyiblər. Amma baxmayaraq o dediyimiz o məhəbbət ilahı onlarda əvvəldən var idi. Çünki onların cürbətür ilahları var. Ruzi ilahı, yağış ilahı, nə bilim, nə ilahı. İlahlarından da biri oydu ki, məhəbbət ilahı. Demək, o devirdə, həmin o dediyimiz o vaxtda, yəni miladın 3-cü əsrinin axırlarında təxribən, Kledis adlı bir hökmdar olub. Və o vaxt o öz devrində evlənməyi qadağan eləyib. Bütün keşişlərə deyib ki, kəbin kəsməyin. Yəni, heç kimi evləndirməyin bir-biri ilə.
O da müharibi ilə əlaqəli müəyyən bir ölkəni qorumaq üçün, ölkəni saxlamaq üçün, imperiyanı qorumaq üçün hökmdarın gördüyü bir məsləhət idi. Ona görə evliliyi qadağan eləmişdi. Və o dövrdə də bir kişi var idi, keşiş. Adı Valentin idi. O nə edirdi? Gizlin insanların, qızları, oğlanları gətirib, gizlin onların kəbinin kəsirdi, onları evləndirirdi. Və bu xəbər də getdi imperatora çatdı və onun başını kəstirdi, öldürdü həmin Valentini. O da getdi. Bu da həmin onun devrində evlənənlərə və yaxud evlənmək istəyənlərə özsüz ki, onların qəlbində təsir yaratdı və onlar bundan təsirləndilər və ondan sonra nə edilər? Başladılar onun təəssübünü çəkməyə, ah elə-elə, axırda gəldi çıxdı, bayram vəziyyəti aldı. Dedilər ki, bu, artıq gələ biz bunu bayram kimi keçirdək. Və bu günlərdə müsəlmanlar əfsuslar olsun ki, bunu sevə-sevə mənimsəyiblər. Bütpərəslərin, bayramların. Bunun da bir çox fəsadları var. Birinci fəsad. Dində yeni bir şey ortaya çıxartmaq. Dində yeni bir şey ortaya çıxartmaq. Dinimizin də buna olan münasibəti necədir, qardaşlar? Dinimizin bu məsələdə münasibəti odur ki, Rasulullah sallallahu aleyhi və səlləm belə buyurur. Kim bizim dinimizdə olmayan bir şey gətirərsə, o ondan qəbul olmaz. Demək nədir? Bidətdir, zəlalətdir. İkinci fəsadı, nasranilərə oxşamaq, xristiyanları özümüzü oxşadmaq. Yəni, özümüzü müsəlman, tohid əhli adlandırdığımız halda özümüzü gedib kimlərə oxşadırıq? Xristiyanlara oxşadırıq. Bəs biz özümüzü oğullara oxşadırıqsa, onun hansı fəsadı gələr çıxar ortaya? Onun bu fəsadı gələr çıxar ortaya ki, Rasulullah sallallahu aleyhi və səlləm belə buyurur. Mən təşəbəhə bi qovmin həşrə məəhum. Kim ki özün bir qövmə oxşadarsa, onlarla bir yerdə həşr olunacaq. İndi ged, qardaşım. Ged, bax halına. İstəyirsənsə ki, xristiyanlarla bir yerdə həşr olasan, ged. O xristiyanın bayramı o da sən. Üçüncü fəsad. İslamın buyurmadığı bir şəkildə məhəbbətə təşviq etmək. Bugünləri onu kimlər keçirdir? Sevgililər. Hansı ki, oğlan qız şəriətin qanunlarından kənar bir şəkildə bir-biri ilə görüşürlər, sevişirlər və s. Nə edirlər? Onlar bu bayramı keçirdirlər. Bu da nədir? Şəriətin icazə vermədiyi bir sevgini tətbiq etmək. Əslində, şəriət sevgini məhəbbəti qadağan etmir və bunu əslində qorumağı, izzətləndirməyi əmr eləyir. Və bunu kimlər arasında? Yəni, evlənmək üzrə olan insanlar öz qaydalarının şərtlərinə uyğun olaraq və evlənəndən sonra ta ki ölənə qədər, hətta müsəlmançılıqda, qocalanda da belə sevgi məhəbbəti qorumaq vacibdir. Nedir ki, Allah subhanahu taala Qurani kərimdə evlilik barədə danışanda buyurur ki, deyir ki, bu evlilikdə sizin için məhəbbət və rəhmət qoyduq. Məhəbbət və rəhmət. Çünki ikisi də bir-birini tamamlamalıdır. Məhəbbətsiz rəhmət çox getməz, rəhmətsiz də məhəbbət çox getməz. Bu da İslamdakı sevgi məhəbbət. Yəni, ikisi də olmalı. Çünki Avropada baxarıq, görürsən, məhəbbət var, amma rəhmət yoxdur. Biraz qocalan kimi, qadın gözəliyini itirən kimi atılır. Çünki rəhmət yoxdur. Beləcə də tək rəhmət olsa, məhəbbət olmasa, yenə bu da kamil şəkildə ortaya gəlmir. Ona görə, qardaşlar, əgər biz bir müsəlman kimi özümüzə bu İslamı məsuliyyət kimi götürmüşüksə, bunu daşıyırıqsa, o zaman sadəcə özümüz deyil, bunu digər insanları da çəkindirmək bizim borcumuzdur. Çünki Rasulullah sallallahu aleyhi ve sellem nə buyurur? Kullukum məs'ul, kullukum ra'in və kullukum məs'ulun an riayəti. Deyir, sizin hər birinizdir, nəzarətçisiniz və hər biriniz öz nəzarəti altında olanlardan məs'ulsunuz. Bəli, qardaşım, İslam səndən sevgiliyi sevməyi qadağan etmir. İslam səndən evlənməyi qadağan etmir. İslam səndən bayram da keçirtməyi qadağan etmir. İslam sənə iki gözəl bayram vermişdir. İbadəti, itaəti başa vurub gözəl şəkildə Ramazan bayramı keçirdirsən. Qurban bayramı keçirdirsən.
cümə günü yığışırsan, görüşürsən, bir-birinizi ziyarət edirsən. Bəs bu cür şeyləri biz tərk edirik, laqeyd yanaşırıq, hansı ki, 7 qat səmanın üzərindən Allah Subhanə və Teala tərəfindən nazil olmuş bayramlardır. Tərk edirik, gedib bütpərəslərin bayramını keçirdirik. Allah qorusun, yəni bu şeylər gətirib axırda insanı İslamdan çıxmasına da səbəb ola bilər. Ona görə əvvəlcədən qarşısını alıb, çəkinmək lazımdır və Allah Subhanə Teala istəyir ki, bizim ölkəmizi, xalqımızı və bütün müsəlmanları bu kimi iyrənc adətlərdən qorusun və cəmiyyətimizi sağlam bir cəmiyyətə çevirsin. Allah Subhanə Teala bizi eşidib faydalananlardan etsin. Və axiru da'vana enilhamdülillahi rabbil aləmin və salatu və səlamu alə nəbiyyina Muhammed və alə alihi və sahbihi və cəmiin.